yaşım ödüyüz edilay bilik Mürkadini dağılay ravayrış Gile saroyu bülü bül kanayı Sekedin bağlar ayvayrış Sekedin bağlar ayvayrış Latı kadran şaragılız Latı kadran şaragılız Agap narmu bayraklız Ekeş ne bir gaddin bili ki Ciran biz okşara bayraş Ciran biz okşara bayraş Şin kendi Şin kendi Şin çayı var Şin çayı Şin çayı mövcud olandan deməli Şin kendi var Ve bu Şin çayı haradasa Şin kendinin adının yani köhnəliyi qədimliyini haradasa sübut edən bir atributdur. İkinci, burada salavat aşırımı var, salavat kipiri var. Deməli, Dağıstandan bu kənd, haradasa Dağıstan, Azərbaycan ərazisində ən keçir üçün, əlverişli şərait bu salavat pirvalıdır. Və salavat pirvalıdır, birinci üçün də Şinkəndidir. Yani bura, nə qədər ki bu zonada olan, bu Dağıstanda yaşayan tayfalar heyvandarlıqla məşğul olublar. Deməli, haradasa 3 ay orada olublarsa, qalan 8 ay buralarda olmalı idilər, çünki mal qaranı sormaq üçün. Deməli, bu kənd o vaxtda mövcud idi, elə lazım idi. Yəni bu ola bilsin ölçüləri bu boyda olmasa da, əhalisi o qədər olmasa da, bura bir düşərgə kimi də haradasa bir şey olmalı idi mütləq. Ondan sonra Nümayət müəllim bir şey var. Burada qala Şinaz qalası var. O tarix mənbələrdə siz də yaxşı bilərsiniz. Şinaz qalası və Şin kəndi burada haradasa bir şey paralelli var o qala barədə də yəni məlumatınız var hansısa formada. Bugünkü gündə Şin kəndi Elə bir ki, bu ikinci haradasa, ya üçüncü ola bilsin Şin kəndi ərazisi deyək də bəlkə olur. Çünki yaşlı adamların dediyinə görə 1910-cu ildə nimətində deyəsən, birinci sel gələndə, bax bu oturduğumuz ərazik var. Bu ura həmən yer selin altında qalıb. Kəm, bir dəfə sel aparıb buranı. Deməli, çay o boyda məcrada olmur. Çay haradasa suyu o qədər çox olmuyor deyək də. Belə kəndin ortasından haradasa axırmış. Dərmanlar varmış o dövrdə. Sonradan çoxalır. Sonra suyu sevət, sonra çoxalır. Deməli, kənd ondan sonra bir də müharibə dövrü bir dəfə dağılıb deyək də. Yəni, kənd ərazisi, burada görürsünüz də, biraz dolanmağa çətinlik, biraz şəraiti çətin yerdir. Ona görə müharibə vaxtı cəmaat məcbur olub. Yəni, ailənin başçı gedib müharibəyə, ailə qalır tək, harasa köçməli ilmirsər. Hələ də indinin özündədir, bu Şin kəndinin sakinlərindən Gəncədə var, elə deyilmi? Gəncədə, Bakıda, bu rayonlarda, deməli, Zaqatalı, Bala kəndində var. Hələ orada o vaxtı köçənlər hansı qayıtmıyırlar. Yəni, bundan sonra ikinci ya üçüncü dəfə bu kənd, yəni bu məcrada, bu döyükdə, ondan sonra olur. Bu da kəndi ağası 1600 nəfərə yaxın, 1600 əhalisi var bu dəqiqə. Deməli, etnik qrupdur, yəni ayrı millətlərdən yoxdur, ancaq rutullar yaşayır. Yəni bu Şəki rayonunda ən çox rutullar Şəki rayonunda məskunlaşır və ən böyük kənddir demək olar ki, rutullar hansı ki yaşayırlar? Şin kəndi. Din Azərbaycanda İslam dini mövcud olduğu gündən Şin kəndin etnik mənsubiyyəti olmağına baxmayaraq, necə Azərbaycanlılar elə də ləzgilər, adət-ənələrimiz, yas mərasimlərimiz, bir-birimizə qarşı olan münasibətlərimiz zərrə qədər də burada ayrı seçkinlik yoxdur. Onların bizə qarşı olan münasibəti bizim onlara qarşı. Onlar nə vaxt Allahu Əkbər deyibsə, biz də o gündən Allahu Əkbəri qəbul etmişik və biz öz İslamçılığımızı onlarla dahən deyək həyata keçiririk. Necə lazımsa elə də biz yola gedirik. Bizdə ilk qar yağanda, qar da özü də qalın yağır da, bu dağ ətəyi zonadır Şəkinin. Qar çox yağanda yığılırıq kənd cəmaatından cavanlar deyək da, indi hara ayağı yer tutan, əli nəyəsə bir dəstək tutan. Bir dədə bizdə çaqqal bəziyirik bunu, hamının nəzər diqqətini cəlb etməkdən ötürü. Mifik bir obrazdır, bunu heç bir cür təsəvvür eləmək olmur, dərilərlə, zadla belə. Bunu bəziyir qeyliyirik və başlayırıq nağra zoruna. Dörd nəfər bizdə nağra zoruna da, bala nağra,
Yekənlə Kosun Ağrası, Zurna, bir de yanında Zurnanın züy verəni de, 4 nəfərlə belə. Bütün kent bilir ki, məsələn, o adətin adı Qudi idi. Qudi, Qudi. Qodu, Qodu deyil, bu Qudi, Qudi idi. Bəli. Bu formunu eləyirik. Qapı, qapı düşürük. Hər məhlənin ortasında dayanır o cemaat belə. Orada bir kiçik çalınma olunur, oynama olunur, çakal oynuyor, yıxılır, eləyir qarın içində. Qarı da qalın, ona göre istəyirik ki, çakal yıxılanda əzilməsin, çətinliyi olmasın da bunun. Elə olub, evdən onda yığırıq da, nə gəldi, lobya yığılırıq, düyü yığılır, pul yığılır, un yığılır, könüllü şəkildə özü öz mülkündən, malından nə nəzir varsa verir. O nəziri də yığılır. Haradasa bir də görürsən ki, 50-60 kilo lobya oldu, 1-200 kilo düyüncəyinsə, əməli başlar. O gecə yığılır o kəndin cavanları, yaşlıları. O gecədə o bir mərasim kimi onu keçirirlər, yemək içməklə, şadlıqla. Bu da bizim kəndimizə xas olan bir adətdir bu, heç kəsdə yoxdur, heç bir yerdə də yoxdur. Şin kəndi keçmişdən burada maldarlıqla məşğul olub. Bizim dövrümüz maldarlıq dövrü olubdur. Biz maldarlıqla yaşamışıq. Burada Sovet dövründən sonra kolxoz dövrü yaranıb, Sovet dövrü gələndə. Kolxozumuzda bizdə əkinçiliklə, maldarlıqla, xırıldı az nəyimiz olubdur. Elə yaşamışıq. Bizim pay torpağımız var. Biz torpaqdan istifadə edirik. Hal-hazırda bizdə kəndimizdə indi arıçılıqla məşğul oluruq, əkinçiliklə məşğul oluruq. Yəni maldarıq, biz kökəri adamlarıq da indi vergi milləti maldarla məşğul olur. Biz maldarıq, maldarıqla zaten biz dolanırıq, bizim həyatımız belə keçir. Ata-babadan bizə qalmış alətlərdən biri də budur. Ney aləti? Buna mey deyirik, mey aləti. Bizdə bütün xeyr işlərdə, toyda, toylarda belədir ki, toylarda sonradan başlanıb ardan durulan ağara filan kəs. Amma əvvəllər həmişə aparılıb, yəni bütün xeyir işlərimiz bu mey ilə gedir. Tərkibi nədir? Tərkibi adi buynuzu. Buynuz. Bu takılır. Bu səsi biraz çox fonu çoxaltmaq üçün, hardasa ekonu çoxaltmaq üçün verilir. Qamış da adi qamış. Bu aşağı zonlar qarğı deyirlər. Bizdə bu zonlarda qamış deyilir. Və bunun süfsi hissəsi, yəni səs verən alət budur və səsini çoxaltmaq üçün üstəlik bu buynuzdan istifadə olunur. Həmişə buynuzda kimi, yəni bunu qoruyub saxlayırıq. Nə üçün saxlayırıq? Əlbəttə, bugünkü inkişaf eləmiş müasir texnikada çoxdur, müasir alətlərində çoxdur. Amma bu alətin səsini heç bir alət vermir. Bizim yəni qanımıza, sümüzə elə işləyib ki, bu alət həmişə bizdə. Və bu alət olanda elə bilirik ki, adət ənənəmizi itirməmişik. Adət ənənə bugünkü yemək kimi yaşayır və bu alət hələ ki, həm bizi yaşadır, həm özünü yaşadır. Bu alətin adı meydir.